Gəncədə isə güclü yanğın çıxıb. Hadisə şəhərin Azərbaycan küçəsi 6-cı döngü ev 16-da baş verib. Alov şəhər sakin 57 yaşlı Aminə Bayramovaya məxsus ümumi sahəsi 121 kvadrat metr olan bir mərtəbəli 3 otaqlı evdə meydana gəlib. Dərhal hadisə yerinə Gəncə şəhər Dövlət Yanğından Mühafizə İdarəsinin 4 avtomobili və 20-yə yaxın canlı qüvvəsi cəlb edilib. Evin 97 kvadrat metrli hissəsi, yəni 2 otağı və bütün əşyaları tamamilə yararsızala düşüb. Alovun digər ərazilərə keçməsinin isə qarşısı alınıb, hadisənin səbəbləri araşdırılır. Evdə idim, gördüm tüstü gəlir. Qaçdım tez bunlara. Gördüm evin ortasında nəsə yanır. Elə işte də qonşuları yığdım, çağırdım ki, evimiz yanır. Elə gəldilər, sağ olsun, hamısı bir-bir köməkli pajarını yığdıq. Pajarını gəlir, ev olacaq alışmışdı. Elə iki dənə pajarını gəldi, söndürəmirdilər də. Nədən olub? Yəni, bilinmir. Qazdan amma olmuyor da, qazlar hamısı yanlı vəziyyətdə idi. Qazdan olsaydı bilinərdi da, yəni, yəni, partiyar deyilərdi, bilərdim nəsə. Qazdan olmuyor da.